Gününüz aydın olsun. Qalibol rubrikası bugün de size hediye kazandıracak. Suallara doğru cevap verirsiniz ve Libraf'dan bu maraqlı, güzel kitabı kazanırsınız. Elə isə getdik o şanslı şəxsi tapmağa. Utanıram. Azərbaycan televiziyasında Teresa Hər Verilişi Qalibol rubrikası var. Suala doğru cevap verirseniz bizden hediye kazanacaksınız. İştirak etmək istərdiniz? Sual çətindir. Sərgüzəşt Vəziri Xan Lənkəran komediyasının müəllifi hansı azərbaycanlı dramaturqdur? Gəlin Məmməd Rəzalı. Bəlkə biraz da düşünəsiniz. İlk əsəri Zəmanədən şikayətdir həmin dramaturqun. Yox, bilmədim. Sərgüzəşt Vəziri Xan Lənkəran komediyasının müəllifi hansı azərbaycanlı dramaturqdur? Axundu. Tamamilə doğrudur. Bu Mirzə Fətəli Axundovdur. Birinci suala doğru cavab verdiniz. Əgər ikinci suala da doğru cavab versiniz, Libraf'dan hədiyə qazanırsınız. Fotodakı şəxs kimdir? Yaxşı baxın, zəhmət olmasa. Bu şəxs həm aktyordur, kino aktyorudur və həm də ki rejissor kimi fəaliyyət göstərib. Heç bir fikrim yoxdur. Təşəkkür edirəm Viktoriyanın da iştirak etdiyiniz üçün. Çox sağ olun. Sağ olun. Təbii səhv cavab verə biləcəm, ona görə demirəm. Qətiyyən heç bir fikrim yoxdur. Kitab hədiyyə edəcəm sizə. Çox sağ olun. Təşəkkür edirəm. Mən istəyirəm hədiyyə qazanasınız axı. Hər verilişində Qalibol rubrikası var. Mən sizə sual verəcəm. Əgər doğru cavab versəz, bizdən hədiyyə qazanırsınız. Olar? Olar. Sualımız belədir. Sərgüzəşt Vəziri Xani Lənkəran komediyasının müəllifi hansı azərbaycanlı dramaturqdur? Yaxşı, gəlin sizə biraz kömək eləyim. Bu dramaturqun ilk əsəri Zəmanədən şikayətdir. Axundov. Tamamilə doğrudur. Məgər ikinci suala xanım doğru cavab versə, o zaman hədiyəni qazanırsınız. Şəkilə baxaq. Bu fotodakı şəxs kimdir? Tələsməyin, çünki artıq ikinci sualdır. Azərbaycan teatr və kino aktyorudur, həm də rejissor kimi fəaliyyət göstərib. Həsən Ağa Trabov. Tamamilə doğrudur, mən sizi təbrik edirəm. Hədiyəmiz Libraf'dan çox maraqlı bir kitabdır. Mən sizi təbrik edirəm və buyurun. Bugünkü viktorinamızın qalibi bəlli oldu və Libraf'dan kitab qazandı. Növbəti şanslı siz ola bilərsiniz. Elə isə Teni Səhərdə qalın. Hələlik.